Ən təhlükəli düşmən sözün həqiqi mənasında görünən düşmən deyil, bilinən düşmən deyil. Ən təhlükəli düşmən səni yavaş-yavaş Allahdan uzaqlaşdırıb və sən də bunu normal şəkildə qəbul eləyib gördüyü elə adi halda qəbul etməyindir. Deyə bilərsiniz, bu necə baş verir? İnsan günah eləyəndə əvvəl təzə-təzə görürsən ki, insanın vicdanı insanı narahat eləyir. Məsələn, təzə yalan danışanda biraz keçir, vicdanın narahat eləyir ki, axı niyə yalan danışdım? Birinə böhtan atanda, abrını aparanda təzə-təzə vicdanın narahat olur. Deməli, sonra keçir, zaman vaxt ötürür, axı artıq adət eləyib yalan danışmağa. Görürsən, adamın heç üzü qızarmır. Birinə böhtan atanda, abrını aparanda təzə-təzə vicdanın narahat olur. Deməli, sonra keçir, zaman vaxt ötürür, axı artıq adət eləyib yalan danışmağa. Görürsən, adamın heç üzü qızarmır. Baxırsan, adamda həya gedib, abır gedib. Abru üzün suyudur da. Allah deyir, abrımızın getməsindən. Adamın üzünün suyu gedəndən sonra adam hər nə desin eləyər. Hər nə desin söyləyər. Bir sözlə, insan əvvəl günah edir, vicdanı onu ağrıdır, narahat olur. Zaman keçir, sonra insan alışır. Sonra onu gülərək deyir, yalanı ortaya çıxanda deyir, zarafat elədim də. Halbuki zarafat niyyəti ilə deməyib, ha? Baxın, əvvəl günah eləyəndə vicdanı onu narahat eləyirdi. Biraz zaman keçir, alışır, adi hal qəbul eləyir. Sonra gülərək edir, sonra bir yalan danışanda başlayır yalanı müdafiə eləmək. Yəni bir günah eləyəndə istəyir özünü hələ qarşı tərəfə bir haqlı da çıxarsın. Ən qorxulusu da budur ki, artıq insan günahı günah kimi bilmir. Yəni elə adi hal kimi bilir.